Azərbaycanda, xüsusən Bakı şəhərində yaşı obyektlərinin böyük əksəriyyəti Qarabağdan olan insanlar tərəfindən nəzarətdədir. Yəni, onlar nəzarət edir. Misal üçün, yaşı obyektləri ilə yanaşı, deməli, bu ora ət təminatı belə Qarabağlıların əlindədir. Yəni, bu sadəcə diskriminasiya üçün deyil, bu reallıq üçün. Bunu mən yazmışam. Və ona görə, yəni mən Qarabağlılar üçün sevinirəm ki, onların maliyyə imkanları, yəni özlərini təsdiq eləyə biliblər və maliyyə imkanlarını düzəldiblər. Ola bilsin ki, kimlərlə şərik işləyirlər, ola bilsin ki, kiminsə demək olar ki, müəssisəsini idarə edirlər. Bu ayrı məsələdir, yəni. Ancaq yazmışdım ki, yəni Qarabağla bağlı hansısa bir tədbir olanda belə restoranlarda görüş keçirmək mümkün deyil və yaxud belə insanlar demək olar ki, bu tədbirlərdən qaçır. Buna da əsasım var. Bir, demək olar ki, anım mərasimi və yaxud nə bilim şeir məclisi, musiqi məclisi və belə musiqi ilə müşayiət olunan yeyib içmək məclisi keçirsək, məncə çox pulunu da bizdən almazam. Ancaq biz Qarabağla bağlı şeir demirik axı, biz məsələ müzakirə edirik. Biz Qarabağın problemini araşdırırıq, öyrənirik, dərindən öyrənirik və bu ölkədə çoxlarının öyrənmək istəmədiyi qədər dərinliyi öyrənirik. Yəni, adamların üstündən keçdiyi məsələləri biz öyrənirik, çünki biz Avropada ermənilər qarşısında, Qarabağın danışanda bizim qabağımıza elə faktlar qoyurlar ki, biz o faktlara cavab verməsək, çıxılmaz vəziyyətdə qalırıq. Yəni, bizim öz prosesimiz var, hökumətin öz prosesi. Sən baxmayaraq ki, keçən ay nazirlərin və Dağlıq Qarabağ üzrə Minsk qrupunun həmsədrlərinin bəyanatı olmuşdu. Biz həmin bəyanatdan sonra ciddi bir dəyişiklik görmürük. Nə Ermənistan tərəfindən, Azərbaycan tərəfindən. Yəni, dəyişiklik Azərbaycan tərəfi istəsə də Ermənistan tərəfi bunu istəmir. Çünki Ermənistan tərəfi indi daha az sülhdən danışır, nəinki Azərbaycan. Çünki Ermənistanda faktiki olaraq Paşinyan hakimiyyətə gələndən sonra ümid var ki, Paşinyan hansısa bir dəyişikliklər eləyəcək, hansısa bir irəliləyişə nail ola biləcək. Ancaq Paşinyan indi sülhdən danışmaq o qədər meyilli deyil. Çünki Paşinyan faktiki olaraq Qarabağ klanının təsir altındadır və Qarabağ klanının demək olar ki, təzyiq altındadır. Təsir altında biraz düzgün deyil, təzyiq altındadır. Ona görə o demək olar ki, o təzyiqdən özünü qorumaq üçün Paşinyan faktiki olaraq Qarabağda sülhdən danışmır. Çünki sülhdən danışdıqca belə nəticə çıxır ki, Dağlıq Paşinyanın Qarabağla bağlı verdiyi bütün vədlər bunlar hamısı demək olar ki, yalandı və bu faktiki olaraq yəni Azərbaycana bu Qarabağı satmağa hazırlaşır. Xalqları sülhə hazırlamaq uzun bir prosesdir. Yəni, bu elə bir deyil ki, bunu prezidentin sərəncamı verdi və prezidentin sərəncamından sonra və yaxud baş nazirin qərarı oldu və bu sərəncam və qərardan sonra xalqlar başladılar bir-biri ilə oturub yeyib içməyə, konflikti unutmağa. Yox, bu uzun bir prosesdir. Bunun vaxtı, buna 10 illər deyirlər bəzən. 10 illər, yəni hələ mən bunu qısaldıb belə deyirəm. 10 illər vaxt lazımdır. Çünki 27 ildən çoxdur ki, demək olar ki, Azərbaycan və Ermənistan xalqları arasında faktiki olaraq münasibətlər donub, qapı bağlıdır. Pəncərələr bu sosial şəbəkələr internet vasitəsindən açılıb. Ancaq qapılar bağlıdır, gediş-gəliş yox, ancaq nəfəslik var. Yəni, bu nəfəslik olmaqla yanaşı, oradan sağlam nəfəs çıxmır, sağlam mesaj gəlmir oradan. Oradan demək olar ki, təhqirlər,
Hər iki tərəfdən belədir. Yəni, baxmayaraq ki, burada var təhqirlər, bir-birini ittiham etmələr və bir-birini alçaltmalar var. Ona görə münasibətlər o qədər dərinləşib ki, bu dərinləşən münasibəti bərpa eləmək üçün, yenə deyirəm, 10 illər lazımdır. Və bunun üçün sistemli iş lazımdır. Sistemli iş nədən ibarətdir? Yəni, sistemli iş ondan ibarətdir ki, hökumət hər iki tərəfdə bu ittihamları, bu təhqirləri aradan, nifrəti aradan qaldırmalıdır. Hökumət insanların bir-biri ilə, ziyalıların bir-biri ilə görüşünə şərait yaratmalıdır. Medianı birgə işlətməlidir. Yəni, media çalışmalıdır ki, hər iki xalqın nümayəndəsinin birgə proqramları olsun. Efirdə demək olar ki, onlar birgə müzakirə apara bilsinlər və azərbaycanlı, sadə azərbaycanlı və sadə erməni görsün ki, ağıllı erməni ilə ağıllı azərbaycanlı oturublar AzTV-də və yaxud nə bilim ermənilərin hansısa bir yerli kanalında oturublar və yaxud Skype vasitəsilə problemi müzakirə edirlər. Yəni, bunun eləmək üçün uzun zaman lazımdır, eyni zamanda iradə lazımdır. Ermənilər başa düşməlidirlər ki, Dağlıq Qarabağla bağlı güzəşdə gedəcəklər. Nəyisə itirəcəklər. Bunu demək lazımdır onlara. Azərbaycanlılar başa düşəcəklər ki, Dağlıq Qarabağla bağlı məsələdə nəyisə güzəşdə gedəcəklər. Bunları demək lazımdır. Əgər bu olmayacaqsa, hər iki tərəf öz mövqeyində qalacaq. İndi siz təsəvvür eləyin, deməli, azərbaycanlılar və ermənilər 27 ildən çoxdur ki, öz mövqeyindən geri çəkilməyiblər, oturublar yerlərində. İndi bundan sonra bu məsələni yumuşaltmadan yenə də yerimizdə otursaq 27 il keçəcək. Deməli, məsələni yumuşaltmaq kimə daha çox sərf edir? Uduzan tərəfə. Və o tərəfə ki, o artıq bu nəsə əldə eləmək istəyir, münaqişəni dəyişmək istəyir, münaqişədə hansısa bir nəticə əldə eləmək istəyir. Ermənilər faktiki olaraq, yəni əldə elədiklər indiki nəticə ilə, pis iqtisadiyyatla, dağılan nə bilim iqtisadiyyatla, nə bilim məhv olan demoqrafiya ilə oturub gözləyə bilərlər uzun müddət. Nə qədər istəsəz gözləyə bilərlər. Neçə ki əlacından ölməyiblər, neçə ki imkanları o qədər məhdudlaşmıyıb. Vətəndaş cəmiyyətinin hansısa bir proseslərdə özünün layihələri var idi, işləri var idi. Bunlar ayrı. Ancaq prezidentlərin demək olar ki, o mesajından sonra ciddi bir proses yoxdur. Yəni, ciddi bir proses olmayandan sonra mən dəqiq deyə bilmərəm, hansı layihələr orada eləyirlər, bizdə yox. Dağlıq Qarabağ mövzusu ilə çalışanda, işləyəndə burada əsas məqsəd sülhə hazırlamaqdan yox. Əsas məqsəd Dağlıq Qarabağ ilə bağlı tərəflərin mövqeyinin yaxınlaşdırılması, təhlilin aparılması və Dağlıq Qarabağ ilə bağlı bir mühitin, münaqişə ilə bağlı elə bir normal mühitin yetişdirilməsi ki, insanlar qərar verməkdə orada hazır olsunlar. Yəni, çətinlik olmasın. Tüm proses bunun üzərində gedib. Ona görə, yəni, hansısa bir ciddi layihələrin olduğunu demək çox az, çox çətindir. İndi xüsusən, indi belə layihələr azdır. Azərbaycan tərəfində də bu layihələr azdır, Ermənistan tərəfində də. Ancaq vətəndaş cəmiyyətinin özünün fəaliyyəti var, özünün demək olar ki, gördüyü işlər var və o davam eləyir onun xalqların sülhə hazırlanmasına. Az aidiyyəti olsa da belə. Yəni, misal üçün, mətbuatı öyrənir, tutaq ki, nə bilim, hansısa bir birgə layihələr eləyir, hansısa birgə təlimlər keçirir, ekspertlər fikirlərini ölçürlər, kitab yazılır, nə bilim, film çəkilir, birgə beynəlxalq konfranslar olur. Bunlar ola bilsin ki, xalqları birbaşa sülhə hazırlamaq prosesinə az təsir eləsin. Ancaq hər halda bu bir fəaliyyətli bir layihədir. Sülh prosesində jurnalistlərin birbaşa iştirakı yoxdur. Jurnalistin əsas missiyası ondan ibarətdir ki, getdiyi obyektdən, müsahibə aldığı obyektdən və yaxud getdiyi regiona səfərdən
reportaj hazırlasın, fikri çatdırsın və o informasiya boşluğunu aradan qaldırsın. Mən sizə deyim ki, Dağlıq Qarabağla bağlı bizdə informasiya aclığı var. Yəni, bizə elə gəlir ki, biz Dağlıq Qarabağla bağlı çox şey bilirik. Bizim əhalinin Dağlıq Qarabağ reallıqları ilə bağlı məlumatı çox aşağı səviyyədədir. Yəni, sıfırdan biraz yüksəkdir. O da yəni, sosial şəbəkələrin hesabına, internetin hesabına. İnsanlar girirlər, bunu axtarırlar, baxırlar. Ancaq insanlar daxili auditoriya səslənən fikirləri öyrənirlər orada. Jurnalist əgər Dağlıq Qarabağa səfər edirsə, təsəvvür edin ki, jurnalist, Azərbaycanlı jurnalist gedir, Dağlıq Qarabağın, nə bilim, dırnaq arası parlamentinin spikerlə görüşür. Parlamentinin spikerin Azərbaycanlı jurnalist. Erməni jurnalistin verdiyi sualı vermir. O, demək olar ki, parlamentin spikerinə demək olar ki, Azərbaycanlını düşündürən sualları verir. Və belə olan halda Azərbaycanlı oxucu demək olar ki, soruşmaq istədiyini ondan soruşub təsəvvür eləyin. Çünki Azərbaycanlı jurnalist gedib onu soruşub. İndi siz əgər belə məlumat bizdə yoxdursa, biz ermənilərin yalnız verdiyi məlumatın əsasında ermənilərin mövqeyini biliriksə, bizim demək olar ki, bilgimiz daxili bazarın bildiyidir. Əgər belə bir ehtiyac varsa, jurnalist Qarabağa niyə səfər eləməsin? Hesab eləmirəm ki, səfər zamanı ancaq yaxşı xəbər alacaq. Yəni, və yaxud və yaxşı fikir alacaq. Jurnalist radikal da fikir alacaq, Azərbaycanlıları, demək olar ki, Azərbaycanlıların mövqeyini sual altına qoyan da fikirlər eşidəcək. Yəni, jurnalist yaxşı şey eşitmək üçün ora getmir ki. Jurnalist gedir fikir öyrənmək üçün. Əgər o, təbii ki, bu fikri obyektiv olaraq çatdıracaqsa bura, təbii ki, onun getdiyi səfərin və yazdığı məqalənin qiyməti var. Yox, əgər gətirib burada, oradakı fikri gətirib burada korrekt eləyəcək və yaxud burada gəlib, orada götürdüyü müsahibəni fərqli bir əhval ruhiyyada yazacaq, biraz ona o millətçilik çaları qatıb tamaşaçına və yaxud oxucunu aldadacaqsa, onda yəni heç o səfər ehtiyac yoxdur. Həbsə qədər mən tanıdığım Əli İnsanov, korrupsioner, demək olar ki, müxalifəti alçaldan, jurnalistləri alçaldan, qərbi alçaldan, hakimiyyətə canla başını qulluq edən və hakimiyyəti hər cür demək olar ki, hakimiyyətə yaramaq istəyən, eyni zamanda öz var dövlətini və eləcə də onun arxasında duran, onu dəstəkləyən deməli, klanın maraqlarını müdafiə eləməyə can atan bir məmur idi. Həbsə qədər. Həbsdən sonra da məmunun münasibətim dəyişmədi. Hesab edirəm ki, Əli İnsanov həbsdən qədər və həbsdəki Əli İnsanovun və həbsdən sonrası Əli İnsanovun arasında ciddi bir fərq var. Heç bir fərq yoxdur. Mən hesab edirəm ki, təbii ki, hər bir adam islah oluna bilər. Demək olmaz ki, tutaq ki, əgər sən, sənin keçmişində müəyyən qaranlıqlar varsa, sən islah olunmamısan. Hər bir adam islah olunmaq üçün şansı var, vaxtı var və hər bir adam özü üçün demək olar ki, yol seçə bilər. Ancaq adam müdrikləşməz zamanı gələndə
müdrikləşmə onun mərhələsi gələndə o fərqli adam olur. Misal üçün türmədən azadlığa çıxan Əli İnsanovun demək olar ki İnsanovu daha müdrik bir insan gözləyirdik biz. Baxmayaraq ki biz misal üçün mən o həbsdə olduğum müddətdə onu görüşməmişəm. Və baxmayaraq ki cəza çəkmə məsələlərinə getmişdim, onunla görüşməmişdik. Məhz onunla görüşməmişdim. Ancaq başqa məhbuslarla görüşmüşdüm. Və mən görürdüm ki, fikirləri dəyişən, islah olunan məhbuslar var. Və yenə deyirəm, Əli İnsanov üçün də biz müraciət eləmişdik hüquq müdafiəçiləri prezident aparatına, prezidentə, əf komissiyasına, yəni öz iclaslarımızda deyirdik ki, axsaqqal kişidir. Cəzasını çəkib, başa düşüb, səhvini bəlkə də indi ola bilsin ki, etiraf eləməyib, eləməyib, öz işidir. Ancaq biz deyirik ki, yəni artıq adam cəzasını alıb. Bunun cəza çəkmə məsələsində qalmasına ehtiyac yoxdur. Yəni, vəziyyət belə gətirdi. İndi adam, ona görə mən hesab eləyirəm ki, deməli, onun demək olar ki, siyasi baxışları və onun demək olar ki şəxsiyyəti və keçmişi bu öz işidir. Mən buna qarışmıram, öz işidir. Ancaq mən deyim ki, misal üçün adam təbii ki keçmişi insanları heç vaxt tərk eləmir. Keçmiş hər dəfə xatırlanır insana. Yəni ola bilməz ki yəni vaxtı ilə hər şeyi inkar eləyən adam və yaxud hər bir şeyi alçaltmağa, təhqir eləməyə maraqlı olan adam bu günləri həmin o alçaltdığı, təhqir elədiyi adamlarla dost olsun.